Azərbaycan əsilli fransız fotoqraf Reza diqqəti ilə başlayacaq söhbətimizə. Reza bəy, siz Qarabağ müharibəsinin fotosalnaməsini yaratmaqda çox əziyyət çəkmisiniz. İstər birinci Qarabağ müharibəsində, istər də ikinci Qarabağ müharibəsində sizin obyektiviniz xüsusi olaraq müharibədən ağrılar yaşayan insanların həyatını dünyaya təqdim etməkdə xüsusi rol oynayıbdır. Və vətən müharibəsindən sonra, böyük zəfərimizdən sonra da işğaldan azad edilən ərazilərimizdə bir-bir gəzirsiniz şəhərləri. Və biz bilirik ki, getdiyiniz hər yerdə mütləq qəbirstanlıqlara baş çəkirsiniz. Nələr görürsünüz? Sizin obyektiviniz məzarlıqları necə gördü? İndi 40 il olar ki, mən dünyada müharibə fotosu çəkirəm. Başqa fotoları da çəkirəm. Amma əslində çox 40 ildir. Demək olar, dünyanın hər yerində müharibə olubdur. Mən olmuşam. Afrikanın lap belə o pis vəxtlərində, bir-birən qatlam, sögün olan vəxtlərində. Bütün Orta Asiyada, hər yerdə müharibələrdə olmuşam mən. Amma o ki, mən burada gördüm Qarabağda, heç yerdə görməmişəm indiyə kimi. Və indi də o yadıma gələndə bədənim titirir. Çünki, bilirsiniz, insan fərq eləməz hansı dində olsun, insan fərq eləməz dinsiz olsun, insan fərq eləməz hansı qovumdandır, hər yerdəndir, hamılara bir dənə bizat vardır, o da məzarın hörmətidir. Bu, bütün dinlərdə məzara hörmət qoymaq vardır. Burada mən belə görmüşəm, əslən dünyanın heç yerində, heç müharibəsində görməmişdim. Ağdam şəhərinin bütün qəbristanını mən gəzdim, Füzulunun qəbristanını gəzmişəm, bu iki dənə şəhərin. Və Şuşənin üçün gəzdim, bu üçüncü. Və demək olar ki, Zəngilan, Cəbrayli, bunların da kətlərinin məzarlarına getmişəm, neçəsinə. Bir dana saf qalan məzar yoxdur. Bir dana. Əslində, iki cür vandalism bunlar görüblər. Biri, əvvəl gəlib bütün daşları aparıblar. Nə mənə daş var idi, mərmər daş deyib bunları, ya satmağadır, ya özlərinə, öz məzarlarına sonra aparıb istifadə ediblər. O bir bizat. Amma ondan başqa, o ki, belə bir ürəyə titirir, imkansızdır ki, belə bizat insan görsün, qəbirlərin hamısının bütün qazıblar, özü də hardan qazıblar? Baş tərəfindən. Baş tərəfindən qazıblar, içəridə bu başı çıxardıblar ki, görsünlər bunda qızıl diş varmış ya, yoxmuş. Olanda indi çıxardıblar hətməndə, sonra sümihləri tollayıblar o yana. Mən belə bizzat qəbirsanlıqda gedmişəm, sümihlərin əlindən adam bilmir əyağın hara qoysun. Bütün qəbirsanlıqlarda eyni mənzərəni gördünüz? Bütün, hamısında vardı, hamısında. Amma bəzilərində görürsünüz bir qismətdə. Özü də adam görür ki, məsələn, qəbridən bürünür ki, bu zəngin adam olubdur, pullu adam. Onun qəbrin belə bütün dağıdıblar ki, bəlkə başqa bir zətdə olub içərisində. Amma kəsibların kətlərdə fəqət elə o baş tərəfini bunlar qazıblar eləyiblər. Bu cür bir zət mən dünyada görməmişəm və əsən inanmıram ki, belə bir insan olsun ki, bu işləri görsünlər belə bir-birinin haqqında, məzarın haqqında. Və necə ki, siz özünüz dediniz, Qarabağın hər metri bir dənə ermənilərin cinayətinin orada əsəri vardır. Bu cür işlər görmək, bundan başqa min cür bunların cinayətlərinin yeri qalıbdır. Yəni, bunu indi bizə haqqıdır. Yəni, Azərbaycan gələ bunu dünyaya çatdırsın, dünya görsün ki, məzarı belə qazan adam, qızıl diş axtaran kimdir? Bunlar nə eləyiblər? Bu çox mühim bir məsələdir. Siz fotolar çəkdiniz mi, Reza Bey? Hamısını mən. Qəbirstanlıqları çəkmişsiniz. Mən ələn, bilirsiniz, birinci gündən hər gün ki, əskərlər bir torpaq alırdılar, mən özümü yetirirdim ki, birinci adam olsun orada. Çünki istəmirəm ki, dəyişsin, istəmirəm ki, təmizlənsin. Çünki bunları indi başlayıblər, inkişaf gedirik, təmizlirlər, ərzad oluruq. Ya hətta elə insanlar vardır, gedirlər öz
familiyelerinin mezarını tapsınlar. Bilmiyorlar. Öyle sümükte onu atırlar, yani ya koyurlar bir yere, ya koyurlar kabrin içine. Ama ona göre ben cedirəm, bunların hamısının ta el değmeyibdi, çeksin. Hatta benim bir demolar fikrim vardı ki, indi Qarabağın bütün qəbristanları dövlət bütün hamısını gələ bağlasın. Heç kəs onlara getməsin. Ta dünyanın, deyirəm, mən foto çəkirəm də, bu mənim fotom dünyada sənət kimi qəbuldur. Bütün məhkəmələrdə zatda qəbul olacaqdı. Mən çəkən fotolar mənim adıma. Ta dünyanın bir neçə dənə bu orqanizasiyondan şirkət gəlsinlər, baxsınlar, yazsınlar, həm Birləşmiş Millətdən, həm başqa zatdan gəlsinlər, bunu görsünlər. Axı belə bir zat yoxdur dünyada. Yəni olduğu kimi qalsın təklif edirsiniz. Olduğu kimi qalsın. Sümüklər, yəni bir dairəyə alınsın həmin yer. Ay sağ olun. Hamısı qalsın, bütün qəbristanları dövlət gələk desin ki, heç kəs ayaq qoymasın, getməsin onun içinə və ta bunlar hamısı görsənsin, dünyaya görsənsin ki, baba, neçə dənə baş belə, biri var idi, balacadır belə. İki yaşında ağlan, uşağın başıydı. Uşaqdı, yanında sarı saçı vardı, bilirsiniz, tüh qalar da, tük, hə, tük qalar. Belə, mən bunu gördüm, bilirsiniz nə baş... Devam edeceğiz.